Salam dostlar. Günləriniz xoş keçsin. Deməli, e, biraz James Joyce-dan danışaq. Süçü qaydasında danışılmağa çox layiq olan bir yazıçıdır James Joyce. Eee, zannedirəm, düzəndə xatırlanmağa layiq bir yazıçıdır. Və James Joyce-un dostlar, bu deməli, eee, e, e, Türkiyə İşbankası yayınlarından Benedict qəşəng kitabı var. Eee, bizim dilə tərcümə olunubmu, olunmırımı, eee, məlumatlı deyiləm. Amma olunsa bura qəşəng bir təhfə olar ədəbiyyata. Burada James Joyce-un <coughs> şeirləri toplanıb dostlar və bunu türk e, bir şairi, yəni Anadolu türkü olan bir şair Osman Çaxmaqçı adlı bir şair tərcümə edib bu şeirləri. Çox qəşəng bir belə formatdadır. Bir tərəfdə ingiliscəsi şeirin, bir, bir tərəfdə türkçəsi. E, və xüsusən xüsusən James Joyce-un e, orijinal üslubunu landa olanlar üçün çox qəşəng bir kitabdır bu. Və ordan bir şeir qəşəng bir şey e, bir şeydir, oxumaq istədim, dostlar. E, zərifliyinə görə şeirin zərifliyinə görə oxumaq istəyirəm ə va həqi, həqiqiliyinə görə. Deməli, e, İngiliscəsi e, dostlar, e, aldım məsələdir ki, yəni orijinalı, e, yəni yəni tərcümənin e, belə deyək, tərcümə orijinalın yerin verə bilməz. E, burada üstəlik qafiyələr, qafiyələnmələr var. E, bu effektiv. Aşağı gələn effektiv bir təsirat yaradır insanda. Əlbəttə e, <coughs> bu kitab e, bu PDF-də kimsə kimsə nə vaxtsa aldı eləyər və yaxud bu PDF variantı da ola bilər. Səhiflər həmsə hətta var. Səhiflər həmsə hətta var, dostlar. Bu kitabın PDF variantı da deyəsən olmalıdır. Və orada e, orijinal mətnindən ləzət ala bilər və qəd e, mazmun olaraq məzmunu belədir ki, dostlar. Baxın, deyir ki, "A sevgilim Ah sevgilim dinle, aşığının hikayesini, üzülür insan dostları kırınca kalbini. Ee, bize ne diyeyim? Burada genç James Joyce'dur ee, bu şiirleri yazan. Ve ee, diyor ki insan e, pis olur, kederlenir, dostlar onun kalbini kırdık da. Bu tercümede de böyle Osman Bey tercüme de böyle dostlar. Fakat bu çünki məngə də başqa söz tərcümə də ola bilər. Cəhətdən fəqət məzmun olaraq belə ola bilər. Çünki şeirdə, poeziyada belə bir ə, məsələ var ki, ola bilər ki, şeirin tərcüməsində, yəni şair onu ə, məzmunu əsas götürərək yenidən yaza bilər. Amma məzmun əsasında qala bilər. Bu variantdan istifadə edə ol bilər şeirdə. Eee, digər sevgilim Ə, e, deməli, Arşiginin keçəyəsini dinlə. E, insan, Ə qə, İnsanın, insanın qalbi kədərlənir. Dostları onun qalbinin e, e, belə deyə, belə deyə, belə deyə, bu injidən də belə deyirlər, belə, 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 belə qalbinin qoranda. Öyrənmişdir çünki <coughs> dostlarının həqiqətsizliyini onların sözlərinin file dönüştüyünü. Yəni eee yəniçi burada genç Justin Dostaq, genç Joyce həm də özün nəzərdə tutur müəqqətetən öz hissiyatından yazır. E, dostlarının həqiqətsizliyini eee öylənəndə bir eee Həqiqətpərəst şair, belə deyə bilərəm, içə Joyce belə bir şair olub. Həqiqətpərəst. E, Mərhur. Onun bir bu barədə bir bu, bu, bu mövzularla bağlı, bağlı bir şeiri də var. Oqlarla da danışmışdı dostlar. Eee video çəkmişik. İlk videolardan biri oldu. Deyir, dostluğunun həqiqətsizliyini öyrənəndə, yəni bu cənç həqiqətpərəst şair e, onun qalbi kırılır ə pa on va sözlərin şüra dönüştüyünü. Yəqin ki sözlərinin yalançılığını bəlkəndə belə deyirdim. qeyrə heykelini yablardı. <coughs> və bu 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 bu, bu cansız insan bundan incir. Hoşdanmır hə, və ya. Amma biri şəfqətlə yaxlaşır ona şəfqətlə yə, yəqin ki, aşiq oyunları ilə. Yəni amma belə olanda, eee bu aşiqin qalbi qırlanda bir nəfər ona şəfqətlə yanaşır və eşk oyunları ilə yanaşır. Əlləri on yumşaq, pürüzsüz göyhsindəyikən huzura qovuşur üzgün adam. Yəni deyir, bu zaman arşiq kim də bu yaxınlaşan ona sevgilidir. Sevgilidir. O bu zaman bu eee mərzur şairə bu tənha şairə eee həqiqətsizlikdən qalbi qırılan şairə şəfqətlə yanaşır bir nəfər eşq oyunlarına yanaşırsın ona. Əlləri, qaşığın əlləri onun belə təmiz, hamar simasında ikən, toxlarında ikən bu kədərli insan bir çünül məmnunluğuna qovuşur. Rahatlığa qovuşur. Belə bir şeydir, dostlar qəşəng şey idi. Xüsusən ingiliscəsində bütün oxum avtomatik oxuyanlar çıxıb əldə edərək PDF-anatımı və oxuya bilərlər. Qəşəng belə ritmik, eee, kafiyələrlə, ritmik kafiyələrlə və ahəngdar bir, eee, belə ətraf e, mühit qazanmış bir şey idi. Dostlar, bu lirik hisləri var şeirin lirik hislərindən eee bu lirik hisslər səmimi lirik hisslərdir. Yəni, burada heç bir qondarmalıq e, yoxdur. Çünki görürsən sən burada e, Joyce, e, Joyce'un bu şeirində nədir? necədir? eşqoyunları eş var. Romantikan özünün dismaniliyi ilə əlaqəsi var. Yəni e, yalançılıq yoxdur. <xək> sünnik yoxdur. eee belə qondarma hisslərlə məsələnin ətrafını belə be, be, bulanlaşdırmaq yoxdur. Samimi yanaşmadır. Şairin əli sevgilisinin sinəsinə dəyər. eşq oyunlarına qovuşar. Bu zaman həm də huzura qovuşur. Ana yəni, yariki yəni kömül məmunluğu ilə qovuşur. Bunu hiss edirəm dostum bəzətdi ki etiket etiket etməyə təal yaxşı sayılan dostlar. Yəni e, hislərin səmimiliyi. Yoxsa nə yoxsa. Ayəlik bu qədər. Səvətlərsə davam edərik dostlar. Ey, jam sosu xatırlamaq əhəmiyyətlidir.